Mən qərara gəldim ki, sizi İqtisadiyyat Naziri vəzifəsinə təyin edeyim. Siz müxtəlif vəzifələrdə çalışmışsınız. O cümlədən İqtisadiyyat Nazirliyində çalışmışsınız. Nazir müavini vəzifəsində, Təhsil Naziri, Vergilər Naziri kimi fəaliyyət göstərmişsiniz. Xüsusilə sizin Vergilər Naziri kimi fəaliyyətinizi qeyd etməliyəm. Aparılan islahatlar nəticəsində vergilər sistemində şəffaflıq təmin olunur. Biznes dairələri üçün vahid qaydalar tətbiq olunur. Azərbaycanda özəl sahibkarlığın inkişafı üçün vergilər stimul verici rol oynayır və nəticələr də göz qabağındadır. Bu il Vergilər Nazirliyi planından əlavə haradasa 350 milyon manatdan çox vəsait toplayıb və əlbəttə ki, bu şəffaflığın təzahürüdür və təbii ki, bu vəsait bizə imkanı verdi ki, bu il biz çox geniş və ciddi sosial paket icra edək. Deyə bilərəm ki, bu sosial təşəbbüsün analoğu bugünə qədər olmamışdır. 4 milyon 200 min insan bu sosial təşəbbüsdən faydalanıb, minimum əmək haqqı təxminən 2 dəfə artırılıb, minimum pensiya 70%-dən çox artırılıb, minimum pensiyanın alıcılıq qabiliyyətinə görə MDB məkanında biz birinci yerdəyik, amma orta pensiyanın səviyyəsinə görə üçüncü yerdəyik. Yəni, bu doğrudan da çox böyük sosial təşəbbüsdür və əlbəttə, əgər bizim maliyyə imkanlarımız olmasaydı, biz bunu edə bilməzdik. Bütün bunları nəzərə alaraq mən sizi İqtisadiyyat Naziri vəzifəsinə təyin edirəm. Bu çox məsuliyyətli vəzifədir və əlbəttə Azərbaycan iqtisadiyyatının bundan sonra qeyri-neft sektoru hesabına inkişafı bizim əsas prioritetimizdir. Hələ Ulu Öndər Heydər Əliyev demişdir ki, iqtisadiyyatı güclü olan ölkə hər şeyə qadirdir. Bu tam həqiqətdir və bugün bizim siyasi müstəqilliyimizin təməlində bizim iqtisadi müstəqillik dayanır. Mən bunu dəfələrlə öz çıxışlarımda demişəm. Əgər bizim iqtisadiyyatımız kənar dairələrdən asılı olsaydı, biz uğurlu siyasi kurs icra edə bilməzdik. Bizim siyasi müstəqilliyimizin, o cümlədən xarici siyasətdəki apardığımız prinsipial mövqeyin əsas baza prinsipi bizim iqtisadi müstəqilliyimizdir. Və mən prezident kimi ilk illərdən bax iqtisadi müstəqilliyə nail olmaq üçün çalışmışam, müvafiq göstərişlər vermişəm və bugün Azərbaycan iqtisadi baxımdan, o cümlədən siyasi baxımdan heç kimdən, heç bir ölkədən asılı deyil. Prinsipial, müstəqil siyasət aparır, o siyasət ki, Azərbaycan xalqının maraqlarını təmin edir. Və Azərbaycan xalqının maraqlarını, dövlət maraqlarını bütün beynəlxalq tribunalardan müdafiə etmək üçün əlbəttə ki, bizim iqtisadi imkanımız olmalıdır. Biz indi dünyada gedən proseslərə diqqətlə baxırıq, görürük ki, xardakı ölkələr iqtisadi cəhətdən, başqa ölkələrdən, yaxud da ki, beynəlxalq maliyyə qurumlarından asıldırsa, o ölkələr müstəqil siyasət apara bilməz. O ölkələr bir növ böyük ölkələrin girovuna çevrilir. Böyük ölkələrin alətinə çevrilir. O ölkələri, o ölkələrin hökumətlərini bəzi hallarda öz xalqına, öz milli maraqlarına görə istifadə etmək üçün onlara təzyiq edilir və onlar bu təzyiqə davam gətirə bilmir. Bizə də təzyiq göstərilir. Və mənim prezident kimi fəaliyyətimin bütün dövrlərində göstərilən təzyiqlə üzləşmişik. Ancaq buna davam gətirə bilmişik. Müqavimət göstərmişik. Öz sözümüzü demişik. Və heç bir təzyiq, heç bir hədə qorxu, heç bir təhdid bizim siyasətimizə təsir edə bilməz. Nə üçün? İlk növbədə xalqın dəstəyinə biz arxalanırıq və son müddət ərzində keçirilən rəy sorğuları göstərir ki, nə qədər ictimai dəstək bizim hökumətimizə yüksəkdir. O cümlədən Davos Ümumdünya İqtisadi Forumunun son hesabatında mən bunu səsləndirdim. Hakimiyyətə olan inam baxımından biz dünya miqyasında ön sıralardayıq.
Ona görə iqtisadi müstəqillik bizim üçün əsas vəzifə olaraq qalır və buna nail olmaq üçün gələcək illərdə biz çox böyük səylər göstərməliyik. Bizim iqtisadiyyatımızın əsas hissəsi neft-qaz sektoru təşkil edir. Bu təbiidir. Bu bütün demək olar ki, neft-qazla zəngin olan ölkələrdə müşahidə olunan mənzərədir və bu faktdır. Bunu bəzi hallarda belə mənfi amil kimi yozurlar. Mən bunu mənfi amil kimi qəbul edə bilmərəm. Çünki məhz neft-qaz sektorunun inkişafı hesabına biz böyük infrastruktur layihələri icra eləmişik. Neft-qaz sektorunun gəlirləri hesabına biz 300 mindən çox köçkünü yerləşdirmişik. Biz ordumuzu gücləndirmişik. Biz böyük sosial layihələri icra eləmişik. Əgər neft-qaz sektoru bizdə olmasaydı, yaxud da ki, biz o sektoru inkişaf etdirməsəydik, nəyin hesabına biz inkişaf edəcəkdik? Yox, kimsə bizə gəlib arxa mı duracaqdı? Hansısa ölkə, yaxud da ki, beynəlxalq maliyyə qurumu bizə köməkliyi mi göstərəcəkdi? Biz o illəri yaxşı xatırlayırıq, mən yaxşı xatırlayıram. 90-cı illərdə bizim pulumuz yox idi və biz bir növ asılıydıq. Beynəlxalq maliyyə qurumlarından, böyük dövlətlərdən, onlar da bəzi hallarda bizə diktə etməyə çalışırdılar. Ona görə iqtisadi müstəqillik mənim siyasətimin ana xəttini təşkil edir. Bu bizə güc verir, inam verir. Xalqımız təhlükəsizlik şəraitində yaşayır və biz ölkə üçün vacib olan bütün layihələri icra edirik. İndiki dövrü mən şərti olaraq post-neft dövrü adlandırardım. Ona görə yox ki, bizim neftimiz tükənir, yox. Əksinə, bizim rezervlərimiz kifayət qədər yüksəkdir. O cümlədən qaz rezervlərimiz 2,6 trilyon kub metrə bərabərdir və yeni kontraktlar imzalanıb, kəşfiyyat işləri aparılır və bu neft-qaz sektorumuz bundan sonra da ölkəmizin həyatında önəmli rol oynayacaq. Ona görə mən indiki dövrü post-neft-qaz dövrü adlandırıram ki, bizim siyasətimizdə bu sahə kənara qoyulmalıdır. Bu sahədə nə lazım idisə gördük. Həm Bakı-Tbilisi-Ceyhan, həm Bakı-Tbilisi-Ərzurum, Cənub-Qaz kəməri tarixi layihələrdir. Bunları biz görmüşük, indi bu layihələrin faydasını biz və gələcək nəsillər görəcəklər. Ancaq biz iqtisadi inkişafımızı qeyri-neft sektoru üzərində qurmalıyıq. Və burada əlbəttə ki, aparıcı rol İqtisadiyyat Nazirliyinin üzərinə düşür və əminəm ki, İqtisadiyyat Naziri kimi siz bu tapşırıqları yerinə yetirəcəksiniz. Bizim iqtisadiyyatımız dayanıqlı olmalıdır. İndiki iqtisadi artım templəri məni qane etmir. Düzdür, bunun obyektiv səbəbləri var. Və hal-hazırda neftin xasilatının bir qədər aşağı düşməsi nəticəsində ümumi daxili məhsulda müəyyən dərəcədə yavaşlama var. Ancaq 2,5% 9 ayda ümumi daxili məhsul artıb, amma qeyri-neft sektorunda 3,5%. Bu, hesab edirəm ki, pis göstərici deyil. Ancaq bizi qane etmir. Düzdür, kənd təsərrüfatı 7%-dən çox artıb, qeyri-neft sənayesi 15%-dən çox artıb. Bu çox müsbət hallardır. Ancaq biz elə etməliyik ki, bu inkişaf dayanıqlı olsun və buna nail olmaq üçün çox ciddi bundan sonra da islahatlar aparılmalıdır. İslahatlara alternativ yoxdur. Mən yeni iqtisadi model haqqında öz andiçmə mərasimdə ifadə etmişəm, əsas konturlar o vaxt müəyyən olunub. Ondan sonra aparılan islahatlar, o cümlədən kadr islahatları bu məqsədi güdür. Kadr islahatları labüddür. Bu qaçılmazdır. Çünki 21-ci əsrdə mən bunu demişəm, köhnə təfəkkürlə biz uğurlara imza ata bilmərik. Yeni, savadlı, bilikli, müasir kadrlar. Əlbəttə ki, onlar ilk növbədə vətənə bağlı olmalıdırlar. Hər hansı bir xarici təsirdən azad olmalıdırlar və vətənpərvər olmalıdırlar ki, vətənin inkişafı üçün onlar öz səylərini göstərə bilsinlər. Bax, əsas vəzifələr bundan ibarətdir. Deyə bilərəm ki, islahatlar yaxşı nəticələr verir. Bu ilin 9 ayında 100 mindən çox əmək müqaviləsi qeydiyyata alındı. Yəni, bu nə deməkdir? Yəni, bu 100 min insan kölgə iqtisadiyyatında fəaliyyət göstərirdi.
Onlar zərflərdə maaş alırdılar. Bəzi hallarda onlara yazılan aşağı maaş reallığı əks etdirmirdi. Bu bizim iqtisadiyyatımızı təhlükə altına qoyur. Bir də ki, bu insanlar gələcəkdə bunlar pensiya çıxacaqlar. Bəs onların pensiya haqqı nəyin hesabına hesablanacaq? Ona görə mən o cümlədən muzlu işləyən vətəndaşlara da üst tutub deyirəm. Bu işlərə baş qoşmayın. Əgər hansısa sahibkar sizə tutaq ki 500 manat maaş verirsə və onun 250 manatını rəsmi qaydada verirsə, siz buna razı olmayın. Çünki sabah pensiya almayacaqsınız. Sosial sığorta problemi olacaq. Biz indi icbari tibbi sığortaya keçirik. Orada da problem yaranacaq. Və əlbəttə ki, burada nəzarət daha güclü olmalıdır. Hesab edirəm ki, 100 mindən çox iş yerinin rəsmiləşdirilməsi bu iş yerlərinin o cümlədən o sahibkarların fəaliyyətini biz kölgədən çıxarırıq. Və bu iş yerlərinin 80%-i qeyri-neft sektorunda qeydiyyat alınır. Və hələ ki, 10 minlərlə ən azı insan indi demək olar ki, bir növ kölgə iqtisadiyyatında fəaliyyət göstərir. Ona görə bu sahə çox ciddi diqqət tələb edir, çox ciddi addımlar atılmalıdır. Və əminəm ki, İqtisadiyyat Nazirliyi bu məsələnin öhdəsindən gələcək və ümumiyyətcə, bizim iqtisadi inkişafımız qeyri-neft sektoru hesabına bundan sonra davam etdirilməlidir. Buna nail olmaq üçün son illər böyük işlər görülüb, sənaye zonaları yaradılıb, orada xüsusi vergi rejimi tətbiq olunur, aqroparklar yaradılıb və orada da məhsuldarlıq daha yüksəkdir. Ancaq bütün bu işləri biz ilk növbədə biznesin inkişafı prizmasından həll etməliyik və biz çox yaxşı bilirik ki, inkişaf etmiş ölkələrdə ümumi daxili məhsulda əsas rolu kiçik və orta sahibkarlar oynayır. Bizdə isə hələ ki, belə deyil və biz də çalışmalıyıq ki, elə bir şərait yaradaq ki, hər bir istedadlı insan, biznesə meyli, həvəsi olan bir insan bizneslə məşğul ola bilsin. Məmur təzyiqindən azad olsun, müdaxilədən azad olsun. Sahibkarlara yönəlmiş o çirkin əllər gərək kəsilsin. Bəzi hallarda dövlət məmurları, yerli icra orqanlarının nümayəndələri, rəhbərləri imkan vermirlər. Xüsusilə bölgələrdə, əgər kimsə bir balaca indi özü üçün iş qurursa, gəlirlər, bir zəli kimi yapışırlar bunun bədənindən, sorurlar onun qanını. Belə adamlara qarşı çox ciddi tədbirlər görüləcəkdir. Hüquq mühafizə orqanları artıq məndən çox ciddi tapşırıq alıblar və siz nazir kimi çalışmalısınız ki, belə hallara yol verilməsin. Əgər yol verilərsə, dərhal məni məlumatlandırın, belə yaramaz məmurlara qarşı ən ciddi sanksiyalar və tədbirlər görüləcəkdir. Ona görə biz nəfəs verməliyik sahibkarlara ki, onlar rahat işləsinlər. Vergidən başqa heç bir ödəniş ola bilməz. Eyni zamanda haqsız rəqabət. Bu da bizim üçün böyük yaradır və buna təkan verən dövlət məmurlarıdır. Hansıların ki, biznes maraqları var. Və onlar rəqibləri aradan çıxarmaq üçün öz imkanlarından istifadə edirlər. Rəqibləri sıradan çıxarırlar, şərriyirlər bəzi hallarda. Elə şərait yaradırlar ki, onlar məcbur olub ya bizneslərini satsınlar ya da ki, çıxıb getsinlər. Buna da yol vermək olmaz. Heç kimdən çəkinmədən, mən bilirəm ki, sizə nazir kimi, xüsusilə vergilər naziri kimi bəziləri təzyiqlər göstərməyə çalışırdılar. Ki, bizim biznesimizə dəymə. Mən bilirəm ki, siz çox belə mətanətlə onların qarşısında çıxış eləmişsiniz və mən bunu həmişə dəstəkləmişəm və sizə həmişə dəstək olmuşam. Demişəm ki, heç kimə baxmadan bütün işlər ən yüksək səviyyədə görülməlidir. Heç kim heç bir imtiyaza sahib ola bilməz. Bir imtiyaz var, vergini vermək, vətənə layiqətlə xidmət etmək və pozuntulara yol verməmək. Ona görə sizin qarşınızda çox böyük vəzifələr dayanır.
ölkə iqtisadiyyatının dayanıqlı inkişafı bizim üçün hal-hazırda əsas prioritet məsələdir və dediyim kimi bu imkan verəcək ki, biz sosial sahəyə daha böyük vəsait ayıraq. Sənə təşəkkürümü bildirirəm, möhtərəm cənab prezident. İlk növbədə göstərdiyiniz etimada görə təşəkkür edirəm. Məsuliyyətimi tam şəkildə dərk edirəm. Sizin rəhbərliyinizlə indiyənə qədər gördüyümüz işlərdə əldə etdiyimiz nailiyyətlər sizin dəstəyinizin nəticəsidir. Həmkarlarımın gərgin işinin nəticəsidir. Olan çatışmamazlıqlar isə mənim üzərimə düşən məsuliyyətdir. Fəaliyyətimə verdiyiniz qiymət mənim üçün ən böyük şərəfdir. Sizin rəhbərliyinizlə, həmkar nazirlik və dövlət təsisatlarımızla biz birlikdə ölkəmizin dayanıqlı və davamlı inkişafının təmin edilməsi üçün, iqtisadi inkişafın təmin edilməsi üçün sizin tapşırdığınız prinsiplər əsas götürməklə fəaliyyətimizi göstərəcəyik. Söz verirəm ki, heç bir səhmi əsirgəməyəcəm bu məqsədlər üçün. İqtisadiyyatımızın rəqabətliyini daim artırmaq, iqtisadi müstəqilliyimizi daim möhkəmləndirmək, iqtisadiyyatı inkişaf etdirmək əsas vəzifəm kimi qəbul edirəm. İnanıram ki, iqtisadiyyatı inkişaf etdirmək dövlət və vətəndaşların gəlirlərinə və imkanların artırılmasının yeganə yoludur. Sizin kimi siyasi liderim, mühtərəm cənab prezident, hökumətində yer tutmaq mənim üçün ən böyük şərəfdir. Bir daha yüksək etimadınıza görə sizə dərin təşəkkürümü bildirmək istəyirəm. Sağ olun, sizə uğurlar arzulayıram. Əminəm ki, nəticələr yaxşı olacaq.